həsrətin qəlbimdə dönüb nəğməyə. Bitsin bu nəğmələr, o yana gəlim. Qəlbimin sevdası yatıbdı deyə istədim, istədim bu sevda, o yana gəlim. Hələ ki yol gedir, həsrət qatarı oyatmır bu qatar, onda yatarı. Gördükcə qatarda qəmə batarı, dedim, dedim qəm qatarı, dayana gəlim. İndi əl dayaqdı, əyilmiş belə, bu da son halətim, halım bax belə. İstəməm, istəməm sən məni görəsən belə, kaş qəlbim sevincə boyana gəlim. Həqiqət səmtini tutmaq çox çətin, hara baxıramsa sənin surətin. Bircə, bircə gəl deməyə çatmır cürətin. Hardasan, hardasan, söylə bir, hayana gəlim. Ruh kimi çəkildin, yoxsa səmaya? Buludlar mı baxır indi rənaya? Dön, dön isti günəşə, o parlaq aya. Mən də nur çırağın yayana gəlim. De, de yetər ömrə qəm, çağını düzdüm. Qara saçlarının ağını süzdüm. Həsrət ilməsinin bağını üzdüm. Mən də ayrılıqdan doyana gəlim. Mən də ayrılıqdan doyana gəlim.